Ay kız, ay kız, ay kız, ay kız, ay eyvan. Sevilmeyin, ben kısmetin yanılsın ay ben.
Könül var bu ziyafətdə şərafət bu gecə. Ay can, ay can. Ey könül var bu ziyafətdə şərafət bu gecə. Bir gözəl növrəsi çıxdır ay razı bəy bu ziyafət bu gecə, bu gecə. Xalqımız qüssəyi qəmdən uzaq olsun yara, belə bu səfa mədisinə yetməsin afət bu gecə. Ay aman, ay aman, olmamış dünyada bir kəsə müyəssər belə toy. Ay aman, Şəhərəmin qalın, var ol. Sağ ol, ay, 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 ay. Mən aşıqam şuur olsun, çal baxıqam şuur olsun, ay, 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 ay. Mənə Leyli, mənə Leyli, mənə Leyli.
olsun. Xoşbəxt olsunlar, əlləriniz var olsun. Nigar xanım, arz eləyirəm ki, Razi bəyin oğlunun gəlini gələndə də elə Habil müəllimlə siz qoşa oxuyasınız. Onda da bu Fəxrəddinlərin ikisinə qoşa göz aydınlığı verək. İnşallah, şaşır müəllim, elə Fəxrəddindən indidən behrimizi alacaq Allah qoysa nəvət oyunu.